Taş duvarları yıkıp geldim, demirleri söküp geldim, hayatımı yakıp geldim hey. Taş duvarları yıkıp geldim, demirleri söküp geldim, hayatımı yıkıp geldim hey. Siz benim neden kaçtığımı nereden bileceksiniz? Siz benim neden kaçtığımı nereden bileceksiniz? Ruhuna həbs olunmuş fikirləri sözə çevirib azadlığa buraxmaqdır şeir yazmaq. İman Niftiyev. Dərin dəryalardan üzüb gəlmişdim. Bir nadanın sözlərində boğuldum. Məsumluğa təşnə idi bu könlüm. Bir aqilin ocağından od alıb, bir körpənin gözlərində doğuldum. Əzrailin əllərində can verib, bir dərvişin duasından doğuldum. Bizi hara gətirdilər, İçimizdə itirdilər, hissə-hissə bitirdilər. Doğruları gizlədərək bizə yalan içirdilər. Namərd, nankor doğulanlar, günahında boğulanlar, Tanrını tanımayanlar Tanrıdan imdad istəyir. Kökünü tanımayanlar meyvəsindən dad istəyir. Nəslini tanımayanlar bu millətdən ad istəyir. Süfrəndəki tikə kimi xainlərin, namərdlərin hey boğazında qalardım. Bir kasıbın, imkansızın sevincində boğulardım. Dərdlərindən doğulardım. Dağlarında daş olardım. Dərdinə sirdaş olardım. Ölümsüzlüyü adlayıb, Əzrailə salam verib, ölümlə qardaş olardım. Vətən. Hər gedənin özü boyda torpağını apardı. Əzrailə salam verib, bu dərdimlə barışacam. Simurq kimi külə dönüb, torpağına qarışacam. Vətən. Nur tək gözlərinə dola bilsəydim, ölüb yaddaşında qala bilsəydim, gündə milyon dəfə ölərdim. Vətən. Gündə milyon dəfə ölərdim. Vətən. Ölərdim. Vətən. Ben ardımda yaş bıraktım, ağlayan bir eş bıraktım, sol yanımı boş bıraktım hey. Ben ardımda yaş bıraktım, ağlayan bir eş bıraktım, sol yanımı boş bıraktım hey. Siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü
nereden bileceksiniz?